Ramazan ayında bizi tövbə ilə, ibadət ilə bağışlayırlar. Məhərrəm ayında necə? Məhərrəmdə ki, başqa şey buyurur. Buyurur, Məhərrəm ayında bir əməl var ki, kim onu eləsə, vəcəbət ləhul cənnə. Demir, onu Allah bağışlayar. Deyir, Allah cənnəti ona vacib eləyər. O hansı əməldir? Bir damcı gözyaşı axıdır Hüseynə. Vəcəbət ləhul cənnə. Allah cənnəti ona vacib eləyər. Kim deyib ki, Ramazan ayında bağışlananlara cənnət vacibdir? Amma Məhərrəm ayında Hüseynə ağlayanlara bu vədəni veriblər. Ki, cənnət ona vacibdir. Məhərrəm Ramazan ayından inanın mənə ki, daha çox bağışlanmaq ayıdır. Bəzilər bu ayı matəm ediblər. Elə İslamda elə bir ay yoxdur ki, matəm ola. Və ya elə bir gün yoxdur və elə bir saat da yoxdur ki, matəm ola və daima bunu təkrarlaya. Elə şey yoxdur İslamda. Yəni, Muhammed sallallahu aleyhi ve sellem Allahdan gətirdiyi dində yoxdur belə şey. Olmaz elə şey, matəm. Hələm səfəri də qoşublar buna. Bundan sonra gələn ay. Və deyiblər ki, səfər ay ağır aydır. O müşriklər deyirdi, Krişna ya, o vaxtı, onlar deyirdilər ki, səfər ağırdır. Ağır ay da yoxdur. Birini ağırlaşdırıblar, birini qaralayıblar, birini neyiniblər. Elə şey yoxdur, qardaş da, İslamda. Ağlasa İmam Hüseynə, düz əzası. Müqayisə eləyəndə Ramazan ayından görürsən ki, Məhərrəmdə Allahın rəhməti daha çox nazil olur. Amma bəs niyə demirlər ki, rəhmət ayı gəldi, bərəkət ayı gəldi, bağışlanmaq ayı gəldi? Niyə demirlər Məhərrəm üçün bunu? Ona görə demirlər ki, İmam Hüseyn ağanın əzasından xəcalət çəkirlər. İmam Hüseynin hüzuruna hörmət kimi bu aya məğfirət ayı demirlər. Çünki bu rəhmət və məğfirəti İmam Hüseyn qanı ilə bizə hədiyə eləyib. Biz də İmam Hüseyndən utanıb bu aya rəhmət və bərəkət ayı deyə bilmirik. Öz qanı ilə bizə bu məğfirəti hədiyə elədiyi üçün. Bəni Üməyyə deyirdi ki, Ramazan ayını bayram edin. Haza yevmun fərihat bihi Bəni Üməyyə. Ziyarət arşıda deyir. Bu elə bir gündür ki, Bəni Üməyyə bu günü bayram elədi. Bu ayın rəhməti əzadarlıqdadır, matəm saxlamaqda, qara geyinməkdə, göz yaşı axıtmaqdadır. Əgər Ramazan ayı rəhmət ayıdırsa və adama rəhmət ibadətə görə nəsib olursa, Məhərrəmdə Hüseyn Hüseyn deməklə Allahın rəhməti insanın qismət olur. Oruç tutanın ağzının qoxusu, Allah buyurur, müşkdən mənə ətirlidir. Hüseyn əzadarının tərinin qoxusu, mən inanıram ki, ondan daha qiymətlidir Allah üçün. Hüseynə əza saxlayan, sinə vuran insanların. Ramazan ayının ibadətlərində mənəmsilik olur zərrə qədər. İnsan deyir, mən oruç tutmuşam. Amma Hüseynin əzasında, Əliyəşbərin rozəsindən sonra mən yaddan çıxır. Kim mənəm, mənəm deyə bilər Hüseyn əzasında? Özünü onlarla müqayisə edir, insan heç olduğunu başa düşür Məhərrəm ayında. Əliyəşbərə baxandan sonra kim mən deyə bilər? Amma Ramazan ayında mən demək ehtimalı var. Gecə namazı qıl, ibadət elə, bir damcı göz yaşı axıd, Allah bağışlayar. Hansı birimizə qismət olur? Az adama. Amma Hüseyn əzası gör, nə qədər adama qismət olur? Daha rahatlaşdırıb bağışlanmalı. Burada Hüseynə ağlayanlar getsinlər, görürüm, neçə gecə Allah huzurunda ağlaya bilirlər. Çox çətindir bu. O çətin işdir. Amma Hüseyn Allahın rəhmətinin bizə çatma yolunu asanlaşdırıb. Burada ağlamaq çox rahatdır. Nəinki orada. Kərbəla. Elə şey yoxdur, qardaş da, İslamda. İslamda öl. Məhərrəm ay gözəl aydır. Olub, düzdür, olub hadisələr. Nəinki Kərbəla, baxsaq tarixi, bəzi hadisələr olub. Lakin bunu götürüb daima məsələn, şey eləmək, daima o bir dədə, o yoxdur elə şey. Əgər onun üçün olsa gəlir biz, onda indi
Əgər Hüseyin üçün iki ay saxlayır, onda Əli ilə Əbu Talib, onun atası da ondan əfzəldir. Əli Hüseyindən əfzəldir. Onda gəlin, heç olmasa iki ay yox, ayıb atasıdır. Heç olmasa üç-dörd ay onun üçün eləyək. Əgər hələdirsə, gəlin, davam eləyək, gedək. Onda Peyğəmbər sallallahu aleyhi ve sellem Əlidən də əfzəldir, bizə görə. Onda Peyğəmbər sallallahu aleyhi ve sellem heç olmasa bir altı ay. İl boyu yaz. Yox da elə şey İslamda. Bak, buna fikir verin. Bu ayda toy da eləmək olar, nişan da, qurban da, adi aydı və salam. Həmçinin müxalif olan şeylərdən birdən kimsə elə fikirləşər ki, yeni ildir, yeni il təbrik eləmək, bir daha deyil, yoxdur elə şey. Və ya yeni ili qeyd eləmək və s. Hələ şey yoxdur yəni. Bizdə sadəcə yeni ildə oturub fikirləşirsən, belə münasibətlərində, belə münasibətlərdə, oturub fikirləşirsən, özümək, hesaba çəksən. Deyirsən, bax, həmən il deyişdi, yaxşı, keçən il nə səhvlər oldu, bir də eləməyim, nələr qüsurlar oldu, onları doldurum, nələr eləmək lazımdır, onları eləyim. Müsəlman, ey, yaxsa yeni il, zahab, belə şeylər yoxdur. Sadəcə Allah subhanətələ bu ayları yaradıb ki, biz hesablayaq, vaxtları öyrənək, bilək.